Sumqayıtda marketlərə qənim kəsildilər. Sizli uğurluqlar edən şəxslər isə saxlanıldı. Məlum oldu ki, həmin şəxslərdən biri elə marketlərdən birində əvvəllər işləyən kassir olub. Sumqayıt şəhər polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakinləri Elnur Bağırov və Emin Nəzərov tutularaq istintaqa təqdim ediliblər. Araşdırma zamanı onların müxtəlif vaxtlarda Sumqayıt şəhərində xüsusi texniki vasitələrlə qorunmayan 5 marketdən içərisində pul olan seyfləri uğurladıqları məlum olub. Dəstə üzvləri mağazalara daxil olan zaman sonradan ifşa olunmamaları üçün obyektlərin daxilində olan müşahidə kameralarının yaddaş bloklarını da özləri ilə götürüblər. Qeyd edək ki, dəstə üzvü olan Elnur Bağırov həmin mağazalar şəbəkəsində əvvəllər kassir işlədiyi üçün oğurluq etmək təklifi də ondan gəlib. Elnur təklif elədi ki, yəni işləmişdi də əvvəl sistemdə, yəni bilirəm, hani, gedək. Mən də biraz fikirləşdim, demə gedək. Getdi, demə, hamısında da eyni vəziyyət olub, 5 nə son qayda almaq gedə olub, 5 nə də girmişim. Hamısında da seyfin yeri bilinirdi, haradadır. Elnur girirdi, açırdı, girib seyfi, otağa girirdi, mən də arxasıyla sonra girirdim içəri. Maska olub, əlcək olub, çıxanda da yaddaşı götürmüşük də. Çünki mən orada işləmişdim, mən bilirdim ki, oranın siqnalizasiyası yoxdur. Yəni, birincidə də girdiyimizə görə, yəni birincidə rahat olduğuna görə, yəni 2, 3, 4, 5. Qeyd edək ki, Emin Nəzərov və Elnur Bağırov seyflərdən bir neçəsini marketlərin içində açsalar da, digərlərini özləri ilə aparıblar. Onlar seyfləri açandan sonra izi itirmək məqsədi ilə Sumqayıt şəhərindəki su hövzələrindən birini atıblar. 4 dənəsində 1000-1500 arası pul olub belə, bir dənəsində də 3844 oldu. Faktlarla bağlı Sumqayıt şəhər polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.